Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Şəbnəm Tovuzlu bərk qəzəblənib. O qalmaqal yaşadığı Cənubu Azərbaycanlı ifaçı Peyman Keyvaniyə ot püskürüb. Sənətçilər arasında qalmaqala səbəbi isə Dumanlı Səhər adlı mahnıdır. Şəbnəmin onu yenidən səsləndirməsi, nəfəs verməsi böyük qalmaqal yaradıb. Sənətçi İranlı həmkarını dediyi sözlərə görə təhdid edib. Şəbnəmin video müraciətini təqdim edirik.